Bismillahirrahmanirrahim ve bihî nestaîn. In, İnnehu hayrun nâsirin ve muîn. Sallallahu alâ seyyidinâ ve nebiyyinâ Muhammed ve âlihit tâhirin. Selamun aleyküm ve rahmetullah. Bizim bugünkü bəhsimiz tevhid bəslərinin davamı olaraq rububiyyətdə olan tevhid barəsindədir. Lakin keçən dərsimizdə ə e, xalıqiyyətdə olan təvhid barəsində bir sıra şübhələr var idi, iradlar var idi. Onlardan birini biz siz əzizlərin nəzərinə çatdırdıq və cavab verdik. O da bu idi ki, əgər xalıqiyyətdə olan təvhidi biz qəbul etsək, gərək şerrin də xaliqin Allah kimi qəbul edək ki, şərri yaradan da Allah mütəalidir. Lakin bunun cavabı verildi ki, bax mərxçi e, bu şübhəni Bəzi alimlər və məcusiilər və iki allahçılar həll edə bilmədikləri üçün e, Xaliqin, Yaradanın 2 dənə varlıq olmağını qəbul ediblər. Xeyrin Yaradanı buyururlar ki, Allahu Mütəalinin şərrin Yaradanı başqa bir dənə varlıqdır ki, Allah deyil. Lakin əgər bu şubhatu şərri, yəni şər şübhəsi aradan qaldırılarsa, cavab verilərsə bu nəzəriyyə necə deyirlər, e, əsasdan vatil olmağı biz üçün məlum olar. Keçən dərsimizdə biz cavab verdik ki, əvvələn şər e, məfhumu müqayisədən ələ gəlir. Yəni biz hər hansı bir varlığı başqa varlığa, başqa varlıqla müqayisə etdikdə və həmin əvvəlki varlığın başqa bir varlığa ziyanın və zərərin nəzəri alanda deyirük məsəl falan varlıq şərdir baş Allahdan da şər baş verməz, bəs bunu əsasən bunun yaradanı başqa bir varlıqdır. Biz deyirik, yo, bu varlıq baxımından istəy biz şər hesab etdiyimiz, istəy xeyir hesab etdiyimiz varlıq, varlıq baxımından heç bir fərqi yoxdur. Və Allah Mütalə də bunları e, xeyir olaraq yaradıb. Lakin müqayisə etdikdəçi falan varlığın başqa bir varlığa zərər toxunur, ziyan verir ona, bu surətdə onun şər hesab edirik, ona şər kimi baxırıq. Allame Tabatabaei özünün almiyzan təfsirində buyurur ki, ümumiyyətlə yaradılan şeylər 4 şeydən, 4 haldan xarici deyil. Allah Mutaalchi bu aləmi yaradıb və yaradılmış şeylər 4 haldan xaricidir. Ya mütləq şəkildə xeyirdir, ya xeyri şərrindən çoxdur, ya xeyri ilə şərri bərabərdir və ya şərri xeyirdən çoxdur. Bu əqli baxımdan bu dörd qismdir. Yəni xeyri çox, şəri az, tam xeyr, bərabər və ya da şəri xeyrindən çox olsun. Tam şərqi mənası yoxdur. Buyuruq ki, Allah Mütal e o varlıqlar ki, tam olaraq xeyirdə onu yaradar. Yəni Allah Mütalın iradəsi təhalluq tapdı ki, o varlıqlar ki, vücudları, varlıqları mütləq şəkildə xeyirdə onu yaradır. O iki xeyirlə şərri bərabərdir və ya da şərri çoxdur, xeyri azdır, bunu yaratmır. Amma bəzən Allah Mutaalə bəzi varlıqları yaradır. Onun xeyri çoxdur, amma bunun kənarında bəzən şər də olar. Allah Mutaalə bunu da yaradır. Nə üçün? Onun xeyrinin çox olduğu üçün. Baxmayaraq ki, bəzən bunun necə deyirlər, digər varlıqlara da şərri toxunur. Əlbəttə təba təvainin bu nəzərin qəbul etsək, e burada yaranan varlıq xeyirinə görə yaranır lakin bunun zimnində kiçik bir necə deyirlər şərdə olur. Əlbəttə acərlə Allah mətal bunu yaratmasa həqiqətdə xeyri varlıqlardan necə deyirlər e, uzaq görür, xeyri çatdırmır. Bu da özünə məxsus irad və işqalları var. Bəs buna əsasən e, əllame Tebatabani nəzərinə qoyaq canlara əsl nəzəriyyə budur ki, e, şər müqəssi ilə əla gələn bir məfhumdur və şər şər olaraq heç vaq Allah tərəfindən yaradılmır. Və ikinci bir cavab budur və ən önəmli cavablardan biri budur və böyük filosoflar qədimdən tutmuş indiyə qədər bunun tərəfdarları var. Onlardan biri Əflatun, hal-hazırda da müasir alimlərdən bəziləri bu nəzəriyyəni qəbul edirlər. O da budur ki, şər ümumiyyətlə şərrin xaricdə heç bir vücudu yoxdur buyurulur ki, şerrü əmrün adəmiyün. Şər bir dənə yoxluq yox olan bir şeydir. M mən əgər bunu izah etmək istəsəm, adədən cəhələ biz pis gözünlə baxırıq. Cəhəl elimin olmaması. Ölümə pis gözünlə baxırıq. Çünki ölüm, yəni həyatın olmaması. Xəstəliyə pis gözünlə baxırıq. Xəstəliyə yəni biz qəbul edirik, xəstəlik bir növ şər hesab edilir. Nə üçün? Çünki sağlamlıq olmur. Va diqqət edin, bu xəstəlik, cahillik, ölüm və bu kimi şərh hesab etdiklərimiz hər bir şey nəyinsə olmamasıdır. Yəni müəyyən bir varlığın və yaxud da müəyyən bir halətinin və yaxud da müəyyən bir sifətin olmaması şər hesab edilir. Bəs həqiqətdə şər olmayan bir varlıqdır. Bir məfhumdur ki, həyatın olmamasından ölüm intiza olunur. Və yoxsa sağlamlığın olmaması olmamasından biz necə deyirlər, e, xəstəliyi intizar edirik və buna nə deyilir? Şər deyilir. Həqiqətən bunların xaricdə vücudu yoxdur əgər bir şeyin xaricdə varlığı yoxdursa, vücudu yoxdursa, belə şeyləri biz Allah'a nisbət verə bilmərik. Bəs bunlar yoxdursa, bəs bunlar yaranmayib, lakin bunlar yaradan yaranmış şeylərnə müqayisə etdikdə və yaxud da yaranan şeylərin olmamasından bunu intiza edəndə bunlar şərh adı deyilir. Bu məfhum var və bu məfhum müəyyən şeylərdən intiza olunur, amma vücud-ı xaricisi yoxdur. Yəni xaricdə olan vücudu yoxdur. Bu baxımdan da bunları Allah'a nisbət verməli düzgün deyil. Bəs Allah mutalı nə yaradıbsa gözəl yaradıb, nə yaradıbsa xeyir yaradıb. Şərr olan məfhumu, məfhumunun xaricdə heç bir vücudu yoxdursa, əgər olsa da bu müqayisədən ələ gələn bir varlıqdır. Bəs sənəviyyələr o şəxslər ki, şərri əsasən başqa bir xaliqə inanırlar, bu düzgün fikir deyil. Bu bərabərdə Quranda olan ayələrdə nəzər nəzərə alaq. Allah mütaal Zümer surəsinin 62-ci ayəsində buyurur ki, "Allahu xaliqu kulli şey". Diqqətli olun. Burada Allah Mütalə buyurur ki, bütün şeylərin xaliki və yaradanı Allah Mütalidir. Düz? Başqa bir ayədə Səcdə surəsinin 7-ci ayəsində buyurur ki, "Əlləzi əhsana kullə şeyin xaləqəhu." Allah Mütal nə yaradıbsa, hamısını gözəl yaradıb. Bəs hər bir şey bu aləmdə nə görürsünüzsə, hətta bizim ibtidai baxışımızda onu biz şərt kimi qəbul etsək də belə Onların hamısının xaliki Allah Mutaaldir. Və o Secdə surəsinin də 7-ci ayəsində buyurur ki Allah Mutaalim bütün yarandığı şeylər hamısı da gözəldir, xeyirdir, faydalıdır, bərəkətlidir, insanlara zərəri olmamalıdır. Lakin zərər olur, artıq o zərər müqayisədən ələcəllər və başqa səbəbləri var. Allah Mutaal bütün şeylərin xaliqidir. Bəs o xaligiyyətdə olan təvhid Heç iradə və işqalı yoxdur. Bunu tam olaraq biz qəbul edirik və Allah Mutaaləm bütün yarattıqlarının hamısı da gözəldir, xeyirlidir, faydalıdır. Bu bəs elhamdullah tamam oldu və bu şübhəyə də cavab verildi. Lakin ikinci bir şübhə var, o da önəmli şübhələrdən biridir. Allahın ədalət bəhsində inşallah geniş danışılacaq. Mən burada qısa işarə edirəm. Bəzilər deyirlər ki, əgər məxfusəndə bu müctəzillərin fikridir. Elə bu fikrə əsasən onlar deyillər ki, insanlar öz feillərində tam ixtiyar sahibidir. Burada Allahın heç bir daxiləti də, də, yoxdur. Allah Tala insanların ixtiyarı feillərinə heç bir daxilət etmir. O işqal və iradtdə bundan ibarətdir. Onlar deyillər ki, biz bəzi insanları, nəinki bəzi əksər insanlar, Allah məsələn Quranda da buyurur və qaliyilun min ibadiyə şəkur. Adam peyğəmbərdən tutmuş ta günün indisinə qədər Çox təəssüflər olsun ki, insanların əksəriyyəti yanlış yoldadırlar, yanlış iş görürlər, günah iş görürlər, qəbih iş görürlər, pis iş görürlər. Əgər biz desək ki, bunların da yaradanı Allah Mütalidir, yəni insana ixtiyarı verib, bunların yaradan yaratmaq nisbətini Allah Mütəalla versək, həqiqətə qəbih işlərin, pis işlərin ee xoligidə Allah Mütəalidir. Yaradan da Allah Mütəalidir. Allah Mütəalidir bunlardan uzaqdır. Quranda ayələri var və əqli baxımından da isbat olunmuşdur ki, heç vaq e, məhs və mütləq şəkildə xeyir olan varlıqdan qəbih işlər baş verə bilməz. Bəs əgər insanlardan bu qəbih iş baş verirsə, insanlar bu Nəzərdə fiilləri görürsə, bəs gərək bunu Allaha nisbət verməyək, ancaq və ancaq insanın özünə nisbət verək, həqiqətdə Allahın xaligiyyətdə olan təvhidi sual altına gedir. Təzədən mən istəyirəm bu işi izah verim. O bu işqal bundan ibarətdir ki, insanlardan bəziləri və yaxud da əksəriyyət pis işlər görür. İnsan bu işi edir. Əgər insan edirsə, Bəs Allahın xaligiyyətdə olan təvhidi, feillərdə olan təvhidi sual altına gedir. Nə üçün? Çünki biz eləyə bilmərik bu işləri, bu qəbih olan işləri, pis olan işləri, nalayiq və münasib olmayan işləri Allahutaala nisbət verək. Allaha əgər nisbət verməsək, bəs Allahın xaligiyyətdə olan təvhidi biraz məhdudlaşır. Bu işi görən ancaq nə olur? İnsanlar olur. Amma əgər Allaha nisbət versək, nəuzu billah, Allahutaala qəbih işlər görməz. Bəs bu işqalı və iradı necə biz həll edək? Bunun həll yolu bundan ibarətdir. Baxın, insanın feilləri, insanın etdiyi bu işlər, məxusən qəbih işləri iki cəhəti var. Bir cəhətdən Allaha nisbət verməyən heç irad və işqalı yoxdur və gərək də Allaha nisbət verilsin. Və gərək də Allahı isnad verilsin. Allahdan başqasına isnad verilsə, Allahın xallığıyyətdə olan təvhidin biz necə deyirlər, sual altına aparmış oluruq. Bəs bir cəhətdən bu görülən işlər, hətta insanın etdiyi bu qəbih işlər vücuda gəlir. Müəyyən bir varlıqlardır. Varlıq baxımından, vücud baxımından bunları Allaha nisbət verməyin heç bir heç bir iradə və işqalı yoxdur. Amma başqa bir cəhətdən ki, bunu insan edir və insan öz ixtiyarından istifadə edərək sui-istifadə edərək bunları vücuda gətirirsə, yəni birbaşir olan fiil bu işi hal-hazırda baş verən eyliyen insandır və bu baxımdan insana nisbət verməyin heç irad və işqalı yoxdur. Xaligiyyətdə olan təvhidin də elə mənasıdır. Biz təbiət alamında səbəblər qəbul edirik və insanların da öz ixtiyarı feillərində təsirə malik olmanın qəbul edirik. Lakin tam müstəqil olmanın qəbul etmirik. Hətta insan pis iş görəndə belə Orda da Allahın verdiyi qudret əsasında bu işi görür. Allah mutal onu yaratması idi, ona bu qudreti verməsi idi və Allah Taalanın təchviini baxımından iradə və bir məxiyyəti olması idi, izni olması idi. İnsan heç va pis iş görə bilməzdi. Lakin Allah Mütali insanı yaradı və insanın qarşısında iki yol qoyub və insana buyurub ki, bu yol sənə cənnəti aparır, əbədi səadətə qovuşdurur. Bu yol sənə cəhənnəmi aparır, əbədi cəhənnəmə qovuşdurur. Mən sənə təşriq baxımından əmr edirəm ki, bu yolları get Bu yoldan get, itaat et, haramlardan çəkin. Amma əgər sən çəkinmirsənsə, başqa yolu tutub gedirsənsə, bəli, bu ixtiyarı mən sənə vermişəm. Eləyə bilərsən, amma bil ki, bunun cəz cəzası var və bu sənin necə deyilir, ağqibəti xeyirli etməyəcək. Bəs məlum olur ki, bu aləmdə ki, insanların əlindən bəzi qəbih işlər bu nasib olmayan işlər baş verirsə, varlıq baxımından da burada Allahın təsiri vardır, lakin insan öz ixtiyarı şəkildə edir bunu, öz ixtiyarına sui-istifadə edir bunu yedir və buna da cavabıdır insanın özüdür. Bəs məlum olur ki, Allah Mutaalın xaligiyətdə olan təvhidi mütləqdir. Əlbəttə baxmaq üçün bizim dərsimiz bu dərslə Allahın rububiyyətdə olan Təvhid barəsində idi, lakin vaxtımız buna icazə vermədi. Mən qısa buna izah gətirirəm, qısa sürətlə inşallah davamın gələn dərslərdə çatdıraram. O da budur ki, rububiyyətdə olan təvhiddə məqsəd budur ki, hətta müşriklər belə peyğəmbərin zamanında, Cəhiliyyət dövründə qəbul edirdilər xaliqiyyətdə olan təvhidi. Yəni onlar da qəbul edirdilər ki, yerin, göyün xaliqi, ulduzların, ayın Və gördüyümüz bütün əşyaların hamısının xaliqi Allah modaldır. Quranda da ayə vardır. Allah modal buyurur ki: "Vələyin sə'aləto mən xalaqə səmavəti vel-ardı leyaqulunə əllah." Hətta müşriklərdən birə yopiyğım bir soruşsan ki, göylərin və yerin yaradanı kimdir? Bunları kim yaradıb? Onlar da buyururlar, deyərlər ki, Allah yaradıb. Yəni xolliyi yetdi ulan təvhidi, yaradanın bir varlıq olmağın onlar da qəbul edirlər. Lakin, lakin Onlar bu Allahın bu dünyanı idarə etməyində deyillər ki, Allah bu idarəçiliyi verib bəzi şeylərə. Elə bu baxımdan da bütpərəstlər olurdular, atəşbərəstlər olurdular və başqa-başqa şeylə. İnşallah bunun izahını gələn dərsimizdə siz əzizlərin nəzərinə çatdıracağıq. Və salamun alaykum və rəhmətullah və bərəkətuh.